Yasa. Azerbaycan'da Gypsy King'in mahnısı da bu Amor Mio mu soğuyup? Evet. 25 yıl bundan kabak. Neçe de çok. Ha canım. Canım ya. Ha canım ya. Oho diyeyim, ben mırıldayım. Mırıldayım. Porto mortoyu. Amor Mio por favor tunak devas. Sonra düşen takatariyara yok. Çokontariyara sonra. Yani 3-4 tane Misra sözü var da bunun Musa Musa'yı. 70 yıl okursan bu mahnı. Gir arada bir sözüne bak gör ne der orada. Hani belki söylüyor. Değerli emretenlerim, değerli soydaşlarım. O kentte itizat saklayanlar olup da mende de 2 tane çoban iti var idi. O it ki yeri eti, boğazında, ağzında et olula. Neyse bir hoşu gelmeyen ya etine şerit çıkanda ki mırıldı ile bile. Mırıldı ile bile o boğazında et var bile. Bak toşun elə hərəkət elə, belə oxumaq olar. Hələ bir dənə nə deyil, elə bir ki, nə getmişsən, elə bir ki, bir ölü yerinə getmişsən, kim ölüb bilmirsən, elə dizinə döyə-döyə ağlayırsan, çıxıra-çıxıra ağlayırsan, heç ölünün qardaşı, atası, balası elə ağlamır, sən heç tanımadığın adam üçün elə ağlayırsan. Bu sözün, mahnının sözünü bilmirsənsə sən, ya belə-belə başqın da hər-hər-hər-hər o mırıldayan bu oxumaqdır, belə olmazsa, ayıbdır. Ayıb, yekə olansa. Mən bilirsiniz ki bu yani ailədir, can beyni qanlı ailədir, cavan ailədir, pis deyil, nəyi pisdir ki, kimə pisliyə ediblər bunlar, bu Təranədir, xanımdır, bu Musadır, mən bunlara həqiqətən hörmətim var,